Mən anamın vətnində idim ali təhsil alan zaman. Mən ordaca təhsilimi bitirmişəm. İnsan, dünya, həyat, yaşam, hər nə varsa, addım-addım tanımışam. Verilən hər tapşırığı bircə-bircə düz yerinə yetirmişəm. Mən də həyat bilgisindən 5 qiymətlər qazanmışam. Mən həyatın bilgiləri əsasında yaranmışam. Vədə yetdi. Varlığımla qədəm qoydum xoş həyata. Mat qalmışdım. Başım üstə gülürdülər. Ağlayaraq qonaq kimi gəldiyim gün kainata. İnsan kimi az yaşadım, çox yaşadım. Gün oldu ki, ac yaşadım, tox yaşadım. Amma yenə mənliyimə bəd üzümü göstərmədim. Həyatıma susayan qan içənləri heç açdırdım. Heç özümü göstərmədim. Belə-belə qovaladı. Gəh mehriban oldu. Gəh də rəqib kimi yola saldı bir-birini saatlar. Yer dəyişdi bir-biri ilə həyatlar. Gələn qalmaz, gedən gəlməz qanununa uydu yalnız həqiqətin mərkəzinə yetənlər. Gəldi yeni doğulanlar, getdi ömrü bitənlər. Heç bilmirəm bundan sonra neçə payız görəcəyəm. Heç bilmirəm neçə ağlar gözdən axan hicran yaşı siləcəyəm. Heç bilmirəm qalacağam, öləcəyəm. Amma onu bilirəm ki, itirdiyim itkilərim kamilliyi hədiyyə tək göndəribdi ayağıma. Çətinliyin ümmanında boğularkən neçə yerdən yaralanmış mərd iradəm yetişibdir sorağıma. Cavan ikən tez qocalan vicdanım da asta-asta əyilərək yorğun səslə pıçıldadı qulağıma. Ey sahibim, qəm eləmə, bil ki, sənin itirdiyin hər nə varsa, əbədiyyən qurtulduğun dəyərindir. İtirməklə qurtulmusan bir yerinə 5 varını itirməkdən. 4 bir yana düşün, daşın, axır əvvəl biləcəksən, həzm etməklə həqiqəti görəcəksən. Görəcəksən ki, dünyadan getməsəydi gələnlərin, İndi sənə varlığını göstərməzdi ölənlərin.